Menopauza nədir və neçə yaşda başlayır? Bu dövrdə qadınlar nələrə diqqət etməlidir? Erkən menopauzanın müalicəsi varmı? Ege Hospitalın cərrah mama ginekoloqu uzman doktor Aygün Əkbərova danışacaq. Postmenopozal qanama bizim üçün çox ciddi bir əhəmiyyəti vardır. Postmenopozal qanaması olan qadınlar bizim üçün endometrium xərçəngi, uşaqlıq xərçəngi açısından risk qrupundadır. Sabahınız xeyirli uğurlu olsun. Bugün səhhətimizdən danışırıq. Verilişə Ege Hospitalın Reproduktiv Təbabət Mərkəzinin baş sponsorluğu ilə baxırsınız. Qonağımız Ege Hospitalın uzman cərrah mama ginekoloqu Aygün xanım Əkbərovada. Doktor, xoş gördük. Xoş gördük. Bugün də bizim xanımlarımızı maraqlandıran sualları cavablandıracaq bərabər. Menopozdan danışacağıq. Ümumiyyətlə, menopoz dövrü nədir və hansı yaşdan başlayır? Öncəlikə mən də salamlayıram izləyicilərimizə. Menopoz dövrü digər qadın xəstəlikləri kimi bizi maraqlandıran və ciddi bir önəm verdiyimiz dövrlərdən biridir və qadın həyatının uşaqlıq, gənclik, doğurganlıq dönərləri kimi bizim üçün önəmli əhəmiyyətə sahib olan bir dövrdür. Adından da bəlli olduğu kimi latınca meno, ay, pauza isə fasilə deməkdir. Yəni ki, artıq ay başların fasilə verdiyi bir dövr olaraq adlanır. Genel olaraq biz bunu bütün dünyada menopozun ortalama yaşı 45-55 yaş etibarilə görməyə başlayırıq. Azərbaycan üçün dediyimizdə isə nəzər tutduğumuz yaş isə 46-48 yaşlar. 46-48 yaşda bir qadında biz menopoz dövrünün başlamasını gözləməkdəyik. Menopoz dövrü bizim yumurtalıqlarımızla əlaqəli olan bir dövrdür. Bəzən qadınlar bunu uşaqlıqla əlaqəli olduqlarını düşünürlər, uşaqlarına bir problem olduqlarında menopozaya girəcəklərini düşünürlər, amma halbuki menopoza bir qadına yumurtalıqlarının fəaliyyəti ilə birbaşa əlaqəli olan bir dövrdür. Bu nədir? Menopoza dövründə artıq yaş artdıqca, hətta 35 yaşın üzərində qadınların yumurtalıq rezervində bir azalma müşahidə edilir və o hər ay azalaraq artıq 46-48 yaşlarda özünü tükənmə şəklində göstərir və artıq yumurtalıqlarımız follikul gəlişdirmir, oluşdurmur, yumurtalıqlarımız hormon sintez etmir, artıq hormonsuz bir dönəm olan menopoza dövrünə keçid edirik. Əlbəttə ki, menopoza dövrü anidən ortaya çıxmır. Bu, özünü mərhələlərlə göstərir və ona görə də biz bu dövrü genel olaraq 3 qrupa ayrılırıq. Premenopauza, menopauza, postmenopauza dediyimiz dönəmlər. Premenopauza dönəmi nədir? Bu dönəmdə genəldə qadınlarda aybaşı pozğunluqları görürük və bu pozğunluqlar özünü daha çox gün və miqdar olaraq daha çox artmış qanamalarla göstərir. Məsəl üçün, bizdə poliklinikaya daha çox 45-46 yaşında olan qadınlar doktor aybaşı qanamanın miqdarı azalıb, artıbdır, günlərinin sayı artıbdır, bir təşvişlə gəlirlər. Əlbəttə ki, bizim müayinəmizdə bir problem olmadığı sürəcə biz bunu premenopoz dövrünə bağlayırıq və özlərində bilgi veririk. Sonra menopoz dönəmi son ay başının görüldüyü bir dönəm olaraq qiymətləndiririk və postmenopoz dediyimiz tam 12 ay qanamasız bir dövr bizim üçün postmenopoz dövrü alıqlanır və postmenopoz dövründən sonrakı həyat qadınların bir qanaması olurmu, olmazmı şikayətləri bizim üçün çox önəmlidir və bunları biz ciddiyə alırıq. Ümumiyyətlə, bütün qadınlar eyni yaşda menopoza girirmi, yoxsa Əlbəttə ki, fərqli yaşda. Az öncə söylədim, ortalama bir yaşımız bizim 46-48-dir. Amma menopoz yaşları əlbəttə irqlərə görə, qadının genetik tipinə görə, həyat şəraitinə görə dəyişiklik göstərir. Ona görə də biz bunları ərkən yaşda menopoz, zamanında menopoz və gec menopoz olaraq 3 qrupa yenə ayırırıq. Ərkən menopoz nədir? Genəldə 40 yaşının altında və ya daha menopoza girmişlər daha təhlükəli sayılır. Eləcə də 45 yaşdan öncə menopoza girənlərə biz ərkən menopoz alıqlayırıq. Bu nədir? Genəldə ən çox özünü otoimmun xəstəlikləri olan qadınlarda, məsəl üçün Hashimoto tiroiditi olan qadınlarda və ya hər hansı bir revmatoid artriti olan qadınlarda otoimmun xəstəliklər olduğu üçün bu otoimmun xəstəliklərində orada olan hüceyrələr bizim yumurtalıqlarımızı tutarsa, bu da bizim üçün yumurtalıq yetməzliyi dediyimiz, ovaryen yetməzlik, prematur ovaryen yetməzliyimiz bir hala gətirib çıxardır və bu da özünü erkən menopoz olaraq göstərir.
Genəldə bu qadınlar daha çox genetik olaraq da bu yatqınlığı vardır. Biz onları sorğuladığımızda genəldə analarında və ya bibi, xalalarda da erkən menopoz dövrü görsənir və bunlar bizim üçün risk qrupundadır. Və ya erkən menopoza hansı qruplar girir, hər hansı bir xərçəng xəstəliyindən əziyyət çəkən qadınlar hansı ki, bunlar kemoterapiya alır, radioterapiya alır və yumurtalıqlar bu faktorlardan zərər görür. Onlarda erkən menopoz görürük. Və ya çevrəsəl faktorları olan siqaret çəkən, siqaret çox istifadə edən qadınlarda, ağır fiziki iş olan qadınlarda, çox doğum olan qadınlar, eləcə də daha öncə də menstruasiya pozğunluğu olan qadınlar bizim üçün erkən menopoza girmə açısından risk qrupundadırlar. Dediyim ki, bunlar 45 yaşın altında və daha çox da 40 yaşın altında menopozaya girirlər və biz bu qadınlar ümumiyyətlə müayinəyə gəldiyində hər zaman sorğuluyuruq. Əgər bunlarda bu cür xüsusiyyət varsa, doğurğu almaqlarını bir an öncə tamamlamalarını məsləhət görürük. Yəni ki, bir an öncə hamilə qalıb uşaq doğurmalarını məsləhət görürük. Normal menopoz yaşımız 46-48-dir zaten. Bir də geç menopozaya girən qrup var. Hansı ki, bunlar 50, 53, 55, bəttə 57 yaşa qədər mən menopoza girməyən, aybaşı görən qadınlar görürəm. Və bunu qeyd etmək istəyirəm, yəni ki, bəzi izləyicilərimiz də məni dinləyir. Poliklinikaya gəlir müayinəyə xəstələrimiz. Onlar biraz qürur hissi ilə və sevinərək də, doktor, mən hələ də menstruasiya görürəm, hələ də aybaşı oluram, hələ də kəsilməmişəm. Biraz onları sevindirir bu hal, amma biz isə bu hala üzülürük açıqcası. Çünki bir qadının hər ay menstruasiyon görməsi, onun yumurtalıqlarının estrogen hormonu üretməsi və eləcə də endometrium dediyimiz uşaqlığımızın o estrogenə məruz qalması, məmələrin estrogenə məruz qalması deməkdir. Uzun illər boyunca menstruasiya görən, yəni bizim 48 yaşı atladıqdan sonra menstruasiya girən qadınlar genəldə uşaqlıq, yumurtalıq və məmə kanseri açısından risk qrupundadırlar. Açıqcası bu qadınların da bir an öncə menopoza girmələrini biz istəyirik. Menopozun ümumiyyətlə əlamətləri nədir? Xanımlarımız necə şübhələnsinlər, necə bilsinlər? Genel olaraq menopoza girən qadınlar dediyim ortalama yaşları 45-46-dırsa və menstruasiyon pozğunluqlar görsədirsə, genel olaraq biz bunlar artıq premenopoz dönəmindəsiniz, menopoza yaxındır deyirik. Menopoza girdikdən sonra belə bəzilərində ani kəsilmə olur, bəzilərində tədrici kəsilmə olur, amma bu dönəmdə özlərini genel olaraq istilik basma, tərləmə, yuxusuzluq, əsəbilik, unutqanlıq, kilo alımı, birazcık depresyon, vücudda, əllərdə, bədəndə qızarıqlıq hissi ilə özünü göstərir və bu şikayətlərdən də qadınlar yola çıxaraq artıq menopoz yaxınlaşıbdır şəklində özlərini bu menopoza girmişəm artıq diaqnoz belə qoya bilərlər. Əlbəttə, biz özümüzdə diaqnoz qoya bilərik. Bunlara biz ultrason müayinəmizdə yumurtalıqların ölçüsü, uşaqlığın iç təbəqəsini qiymətləndirərək, hətta hormonlara baxaraq belə çox istifadə etmirik, şikayətləri daha çox baz alırıq biz. Hormonlara baxaraq belə bir qadının menopozaya girib-girmədiyini biz diaqnoz edə bilirik. Bir qadın menopoza girdi, bizim üçün bu aybaşı kəsildi, hər şey bitdi anlamına gəlməz. Buradan da səslənmək istəyirəm qadınlara. Əlbəttə, doğurqanlıq çağında olan qadınlar da risk qrupundadır, amma klimaks dönəmində, menopoz dönəmində olan qadınlar xüsusi ayrı özəlliklidir bizim üçün. Çünki bu dönəmdən etibarən daha çox xərçəng xəstəliklərinin özünü göstərməsi, yaşla bərabər özünü göstərməsi daha çox müşahidə olunur. Ona görə bu qadınlarda biz menopoz aybaşı bitdi, hər şey qutardı. Artıq qadın xəstəlikləri bizdə olmayacaq kesinlikle anlamına gəlməz. Dedim ki, biz bir qadının aybaşının menopozaya girməsi aybaşdan kəsiləcək tədirginliyi yoxdur bizdə. İlk öncə bizim üçün menopozayla gələn ilk rahatsızlıq maddələr mübadiləsində ürək damar sistemində olan xəstəliklərin artması və osteoporoz dediyimiz sümüklərdə qırılma halıdır. Bizi ən çox narahat edən budur. Menopoza girən bir qadın osteoporoz və ürək damar sistemi xəstəlikləri açısından risk qrupundadır. Ona görə bu qadınlara dediyim kimi menopoza bitdi, artıq həkimə gəlməyim demirik. Mütləq bu xəstəlikləri önləmək üçün mütləq hər il gəlib müayinədən keçmələri, həm uşaqlığın kontrolü, yumurtalıqlarda əlbəttə kitlələr ola bilər, onların kontrolü və bu simik oynaq sistemindəki olan dəyişiklikləri aradan qaldırmaq üçün sintigrafi dediyimiz bir yöntəm var. Sümük kütləsini ölçürük, onların çəkilməsini, kontrolda saxlanılmasını məsləhət görürük. Doktor, ümumiyyətlə bu müalicəsi varmı və müalicə prosesi necə gedir? Biz buna hormon replasman tədavisi və hormon əvəz edici, hormonları yerinə qoyma tədavisi, müalicəsi deyirik. Daha çox hansı qruplara, hansı qadınlara veririk biz bunu? Birazcık daha çox erkən menopozaya girmiş qadınlara veririk. Dedim ki, burada da bizim məqsədimiz qadının kesinlikle aybaşını gətirmək deyil.
Bizim burada məqsədimiz o az öncə bahs etdiyim qadınlarda sümük oynaq sistemindəki olan problemlər, sümüklərdə ərimələrin önlənməsi, ürək damar sisteminin xəstəliklərinin baş qaldırılmasının önlənməsi, maddələr mübadiləsi, ən çox da şəkər mübadiləsindəki olan pozğunluqları önləmək. Bəlkə siz də fikir vermişsiniz, menopauza ilə bərabər qadınlarda bir kilo alımı müşahidə olunur. Qadınlar özlərini biraz kilolu hiss edirlər. Bunun zətən səbəbi o hormonların çəkilməsi nəticəsində maddələr mübadiləsində olan yavaşlamadır. Bunları önləməkdir bizim məqsədimiz. Dediyim ki, bir qadının ayvaşını gətirmək deyil. Biz erkən yaşda menopozaya girən qadınlara bu müalicəni təklif etdiyimizdə doktor, mən zətən menstruasiya görmək istəmirəm deyirlər. Biz deyirik buradan fikrim çatdırmaq istəyirəm. Bizim məqsədimiz zətən sizin menstruasiya görməniz deyil. O hormonları yerinə qoyub vücudumuzdan yetəri qədər kalsium, D vitaminini almamızdır. Bu müalicə prosesi necə gedir? Biz bu qadınlara siklik olaraq estrogen və progesteron hormonları, qadınlıq hormonlarını veririk. Bunu ağızdan verə bilərik, iynə şəklində verə bilərik və ya dərinin üzərinə yapışdırılmış şəkildə plaster şəklində verə bilərik. Amma əlbəttə ki, bunu hər qadına verə bilmirik. Hər qadın, doktor, mən narahatam, mənə istilik basma var, sıcaq basma, tərlənmə, yuxusuzam, əsəbiyyəm, gərginəm, kilo alıram, mütləq mənə tədavi verin. Biz bu qadınları sorğuluyuruq. Birincisi, şəkər xəstəliyi varmı? Tansiyonu varmı? Özündə və ailəsində tromboemboliya xəstəliyi varmı, siqaret çəkirmi? Bunlar sorğulanır. Əgər bunlar varsa, zətən biz bu qrupa o hormonal tədavini, müalicəni verə bilmirik. Amma yoxdursa, əlbəttə ki, bu alternativləri xəstələrimizə sunuruq, onlara belli bir müalicə veririk. Yenə də o müalicəni verdik, qadınla sağollaşırıq ki, həyatını sonlandır, bu dərmanlar istifadə xeyir, kesinlikle belə deyil. Biz hormon tədavisi müalicəsi verdiyimiz qadınları mütləq 6 aydan bir görməmiz lazımdır. 6 aydan bir gördüyümüzdə nə edirik? Məmə müayinəsi aparılır, onu biz aparmırıq genel cərrahlara, bizim orqanımız deyil məmə. Mütləq ultrason eləyirik, özümüz eləyirik. Endometrium uşaqlığın iç təbəqəsinin qalınlığına baxırıq. O bizim üçün belli bizim bir sınırımız var, sərhədimiz var. Onun üzərinə aşmaması lazımdır. Onun üzərinə aşarsa demək ki, bu bizim xaricdən verdiyimiz bu hormonlar qadınlarda əks təsirə səbəb ola bilər, onu kəsirik. Bəs izləyicilərimiz deyəcək ki, doktor, mənim şəkərim var, mənim təzyiqim var, tromboembolik olayım var. Bəs məndə də axı buna rahatçılıqlar var, məndə də istilik basır, tərləyirəm. Bəs mən nə edim o zaman, mən bu hormonları tədavi edə bilmirəm? Biz bunlarda fitoestrojenlər, yəni ki, bitkisəl tərkibli estrogenlər var, bunları istifadə edirik. Əlbəttə, bir hormon tədavisi qədər effektiv olmasa da, sakitləşdiricilərlə yanaşı biz bunları verdiyimizdə də bəzən effektiv müalicələr ala bilirik, əldə edə bilirik. Ümumiyyətlə, doktor, xanımlarımız, menopozda olan xanımlarımız nəyə diqqət etməlidir? Həyat tərzlərini necə keçirməlidir? Necə qidalanmalıdır? Bunun bir marifləndirmə edirsinizmi xanımlarımıza? Mütləq edirik və mütləq vurğuluyuruq. Menopoza girdik, artıq bizim üçün yeni bir dövr başlayır. Bu dövrdə artıq özümüzə daha çox baxacağıq, daha çox diqqət edəcəyik. İlk öncə bu qadınlar mütləq idmanla məşğul olmalarını. Dediyim ki, bizim üçün menopauza bərabərdir osteoporoz, sümüklərdə qırılma və maddələr mübadiləsi xəstəliyi. Mütləq idmanla məşğul olacaq. Süd və süd məhsulları tüketəcəyik. Mütləq bu qadınların hər günlük kalsium və D vitamini qəbul etməsi şərtdir. Əgər istilik basmaları varsa, həkim məsləhəti ilə bərabər, əlbəttə ki, öz başlarına yox, E vitamini qəbul etmələri lazımdır və mütləq minimal olaraq ildə bir dəfə endometrial qalınlığı üçün, məmə müayinəsi üçün və sümük kütləsinin ölçülməsi üçün həkimə müraciət etmələri lazımdır. Qidasına diqqət edəcək, yuxu sisteminə diqqət edəcəkdir. Dediyim kimi, əgər bu menopoza girən qadınlarda biz bundan mütləq bunu məsləhət veririk. Əgər sizdə bir damla belə olsa, qan olarsa, mütləq bizə müraciət edəcəksiniz. Bəzi qadınlar 3 il menopoza dövrü keçirdirlər. Və ya gün gəlir, bir qanamalar olur, 3 gün, 4 gün, 5 gün gəlir. Doktor, mən bir il əvvəl bundan sonra deyir, bir aybaşı olmuşdum. Xeyr, bu aybaşı sayılmaz. Kesinlikle bu aybaşı deyil. Bu bizim üçün postmenopozal qanamadır. Postmenopozal qanama bizim üçün çox ciddi bir əhəmiyyəti vardır. Postmenopozal olan qanaması olan qadınlar bizim üçün endometrium xərçəngi, uşaqlıq xərçəngi açısından risk qrupundadır. Bu qadınların uşaqlığın iç təbəqəsinin qalınlığından asılı olmadan, istər incə olsun, istər qalınlı olsun, bir mənalı bir şəkildə mütləq biopsiya alırıq. Əgər içərdə hər hansı bir anormal şübhəli bir şey olarsa, mütləq bu qadınlara histeroskopiya eləyirik, uşaqlığın içərisində kamerala girib diaqnostika eləyirik. Çünki bu qadınlar bizim üçün risk qrupu altındadır. Buradan səslənmək istəyirəm, menopozaya girdik, tam 12 ay qanaması bir dönəm keçirdiksə, artıq menopoza diaqnozumuz dəqiqləşir və bundan sonraki bir damcı belə qan bizim üçün ciddi əhəmiyyət daşıyır və mütləq həkimə müraciət edirsiniz.
Çox təşəkkür edirəm, doktor. Bugün vacib olan mövzudan danışdıq, menopozdan danışdıq və qadınlarımız da, xanımlarımız da mütləq şəkildə peşəkarlara müraciət etməli və özlərinin müalicə üsulları seçməməlidir. Çox təşəkkür edirəm. Bugün biz menopozdan danışdıq. Xanımlarımızı maraqlandıran sualları cavablandırdıq Aygün xanımla bərabər. Qonağımız Ege Hospitalın uzman cərrah mama ginekoloqu Aygün Əkbərovaydı. Sizə isə səhhətimizdə hər həftənin 1-ci, 3-cü, 4-cü günü saat 9:50-də ARB kanalında izləməyi unutmayın deyirəm. Görüşənədək.